yaxşı hale modeli odur ki, orada tərəflər bir-birini, münasibətlərini həm də seksual baxımdan anlaşıqla qarşılayıb, bir-birinə dəstək versinlər. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindi. Qonağım isə Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban Zeynalovadır. Son illər boşanmaların sayının artması bu mövzu tərəfində müzakirələri aktuallaşdırıb. Belə ki, bir neçə gün öncə internet televiziyalarının birində ailələrin dağılması ilə bağlı danışan partiya sədrlərindən biri qeyd etdi ki, Azərbaycanda ailələrin dağılmasının səbəbi 70-80% seksual uyğunsuzluğun olmasıdır. Və partiya sədri onu da diqqətə çatdırdı ki, ona görə bizdə ailələrin dağılma səbəbləri müəyyən olunmur. Qeyd olunan faiz nisbəti ilə bağlı Mehriban xanımın fikirlərini öyrənməyə çalışacaq. Xoş gördük Mehriban xanım. Mehriban xanım, qeyd olunduğu kimi 70-80% ailələrin dağılması seksual uyğunsuzluqdandır, yoxsa necə? Siz bu məsələ biraz mübahisəli məsələdir. Mən seksopatolog olmadığıma görə deyə bilmərəm ki, bu uyğunluqdur və yaxud uyğunsuzluqdur. Mən elə gəlir ki, ondan bağlı yaxşı olar ki, daha çox mütəxəssislər söyləyə bilərdi. Amma bizdə bununla bağlı mütəxəssisə müraciət də yoxdur axı ki, məndə uyğunsuzluqdur və mən ailəni qorumaq istəyirəm məhz bu məsələyə görə. Müəyyən komplekslər var, müəyyən egolar var ki, hər saat kimsə bu məsələ ilə bağlı və ümumilikdə mahiyyət dərk etmək məsələsi var. İkinci bir məsələ, mən şəxs olaraq fikirləşirəm ki, ailənin təməlini bununla, birbaşa bununla bağlamaq və bununla boşanmaları əsaslandırmaq o qədər də doğru deyil. Və əgər qarşılıqlı hörmət olanda bu məsələlər öz-özlüyündə həllini tapa bilir. Söhbət illərlə ailələr birgə olub, uyğunsuzluq olub və yaxud olub, bütün bunlara baxmayaraq onların tamamilə başqa maraqları, gələcəklə başqa planları və birgə münasibətlərin tənzimlənməsi üçün qarışıqlı anlaşmalar olub. Ola bilsin, kimdəsə zəifliyi olur, kimdəsə güclü olur və yaxud nəsə, amma ortada başqa dəyərlər, başqa maraqlar olduğuna görə bu məsələlər müzakirə. Mən demirəm ki, bu mövzu tabu olmalıdır və heç kim danışmamalıdır. Partiya sədrinin bu mövzunu açıqlaması yaxşıdır. Lakin, yenə deyirəm, bu mütəxəssis mövzudur və burada mütəxəssis deməlidir ki, nə qədər müraciətlər var, varmı müraciətlər, müraciətlərin həlli yolu necə olur? Mən məsələn, reproduktiv zorakılığı deyə bilərəm. Bəli, qadınların əksəriyyəti evdə reproduktiv zorakılığa məruz qalırlar. Uşaq doğumudur, uşağın ardıcıl doğumudur və yaxud qadının rəyi alınmadan hamiləliyin ardıcıl davam etməsidir və yaxud qadınla münasibətdə onun rəyinin nəzərə alınmamasıdır. Bu cür məsələləri deyə bilərəm. Amma o məsələ biraz mənim predmetimə uyğun olmadığına görə fikir söyləyə bilmirəm. Mən hesab edirəm ki, ailədə qarşılıqlı inam, etibar və eyni zamanda birgə qərar qəbul etmə, rolların müəyyən mənada dəyişməsi, məsələn, müasir dövr tələb eləyir ki, qadınlar həm kişi işində işləyə bilər və yaxud işləyə bilərlər ev işlərinə və bu yükün çox olması münasibətlərin gərginləşməsinə gətirib çıxarda bilir. Yaxud müdaxilələrlə bağlı deyə bilərəm ki, bəli, kifayət qədər qonumun, qonşunun, qohumun müdaxiləsi və ailənin dağılmasına gətirib çıxardır. Əməlindən tələsik qurulan ailələr olur. Yəni, burada ola bilsin, daha çox həmin qeyd edilən mövzu aktual olur, amma sonradan bu mövzu da kənarlaşır və biz bilirik ki, evliliyin 3 ili daha çox sevgi məsələləri müzakirə olur, amma sonradan dostluq, birgə yaşayış, birgə planlar, bu məsələlər ailənin davamlığını yoxdur, hədəf yoxdur, gələcəklə bağlı planlar yoxdur. İnsanlar bəzi hallarda bir günlə yaşayır, tələsik yaşayır və təbii ki, bu təsirlər yan keçmir ailə münasibətləri. Və bunu daha çox, ola bilsin şikayətlər var,
Məsələn, qadınlar çox bu barədə müzakirə edə bilər. Yəni, sualı ona görə ünvanladıq ki, siz daha çox qadınlarla ünsiyyətdə olursunuz. Sizin sığınacağa ailəsindən ayrı düşmüş qadınlar yerləşdirilib. Bu baxımdan sizə müraciət etdik. Aydın da anlayıram. Hər halda biz ona görə mütəxəssisik ki, istənilən mövzuda müzakirəyə hazır olmalıyıq və cavablar verməyə hazır olmalıyıq. Amma mən daha çox qadınlarla işlədiyimdən və əksər vaxt onlar ümumiyyətlə bu seksuallıq məsələsini qabartmırlar, seksual zorakılıq məsələsini də qabartmırlar və yaxud bunu dərk etmirlər və yaxud hesab edirlər ki, bu normadır, ərin istəyi ilə bağlı olan məsələlərdir. Lakin müzakirə mövzusu olanda görürsən ki, burada reproduktiv zorakılıq mövcuddur və həm xanımın istəkləri nəzərə alınmadan, onu razılığı olmadan və yaxud qadın yorğundur və yaxud uşağa baxıb və yaxud gecə yatmayıb və yaxud və bir sıra məsələlər var. Uşağın dünyaya gətirilməsi, yenə dediyim digər məsələlər var. Amma məsələnin bu formada qoyulması, ola bilər ki, sizə lazım olsun ki, digər mütəxəssislərlə də danışasınız və bu predmetdən kənara çıxardır. Ailənin ümumi mahiyyəti, ümumi maraqları, ümumi planları, bir seksuallıq üzərində qoyulması ailə tamdır, bütövdür. Onun içində hamısı olmalıdır. Bəli, biz niyə qoyuruq kənara ki, qarşılıqlı hörmət hissi yoxdur, bəzi hallarda qadınların kişiləri və yaxud kişilərin qadınları və yaxud qoymuruq o məsələni ki, nüfuz məsələri, qarşılıqlı nüfuzun qorunması məsələsi. Və yaxud uşaqların nəzarət məsələsi və yaxud qadının üzərinə daha çox yükün düşməsi. Və bu kompleksin içində baxanda, bəli, bunun da bir yeri var. Amma bu yeri yüksəldir. Digərlərini aşağılamaq mənə elə gəlir, aşağı sifarizə salmaq mənə elə gəlir ki, biraz. Bəs belə desək, partiya sədri bunu hansı məntiqlə deyir ki, 70-80% bəlkə ona ailələrin dağılması... Bilirsiniz, kişi söhbətləri fərqli olur. Boşanmaya gətirir çıxarız. Çoxlu, bilirsiniz, mən məsələn, ola bilsin, partiya lideri müəyyən mənada. Bu pandemiya dövründə kifayət qədər internet materiallar var. Hansılar ki, girirlər, kişilər baxırlar, həzz alırlar və yaxud öyrənirlər, bilmirəm. Onlara elə gəlir ki, buna tamamlıqdır. Ola bilər. Amma yaxşı ailə modeli odur ki, orada tərəflər bir-birini, münasibətlərini həm də seksual baxımdan anlaşıqla qarşılayıb bir-birinə dəstək versinlər. Onda bəli. Yoxsa məni qani etmir və buna görə mənə ayrılıram, bu bilmirəm. Sən mi deyim ki, bu məsələ ilə bağlı mütəxəssis deyirəm? Yəqin ki, Mehriban xanım, bu il boşanmaların sayı ilə bağlı məlumatınız var. Yanvar-may ayları ərzində 19.141 nikah, 6.745 boşanma halı qeyd alınıb. Yəni, az qala ki, iki evlənən cütlükdən biri boşanıb. Bu texnologiyaların sürətlə inkişaf etməsi göründüyü qədər ailələrin boşanmasına gətirib çıxarır. Biz niyə sosial şəbəkədən düzgün istifadə edə bilmirik? Ümumiyyətlə, bir ailənin üstünü qoruya bilmirik. Məsələ ondadır ki, biz niyə qoruya bilmirik? Yox, niyə ailələr qoruya bilmirik? Biz cəhd göstəririk. Biz hansısa proqramlar hazırladık. Bir keçid dövrüdür. Ailələrin keçid dövrüdür. Mən bu məsələni bu cür qiymətləndirəm. Bilirsiniz, yadınıza gəlir, sovetdən ayrıldıq bir keçid dövrü yaşadı. İndi də ailələr kifayət qədər informasiya çoxdur. O informasiyanı beyində təhlil etməyə və onu süzgəcdən keçirtməyə, ona lazım olanı. Elə adamlar bəzən elə məlumatlar yazırlar ki, kifayət qədər nüfuzu var, kifayət qədər cəmiyyətdə tanınır və insanlar onların məlumatını doğru hesab edirlər. Amma onu təhlil etmək, digər mənbələrə baxmaq, digər mənbələri yoxlamaq və yaxud deyiləm ki, və yaxud hansısa fikri tamamilə yanlış təqdim edirlər həmin adamın adına. Əsas istəni kəsirlər çox qısa formada bir. Bəli, bu məsələdə təhlil etmək və eyni zamanda onu filtrdən, süzgəcdən keçirdərək qəbul etmək davranışı bizdə hələ formalaşmayıb. Həm Facebook həyatımızda elə də uzun müddət deyil və yaxud
ailə münasibətlərindən hər tərəfdən bizə axıb gələn mədəniyyətlər var. İnsanlar xaricə gedirlər, xaricdən gəlirlər, düşünürlər ki, elə bir görüşdə gördükləri həmin həyat dərsidir. Bütün bunlar insanın təhsilidir, dünya görüşüdür, daxili mədəniyyət davranışıdır, ümumiyyətlə mədəniyyət faktorudur. Siz bu məsələyə diqqət etsəniz, görəsiniz ki, əksər məsələlərin kökündə mədəniyyət faktoru dayanır. Həm partiya sədrinin dediyini məsələdə, həm ümumiyyətlə ailə münasibətlərində, həm cəmiyyət davranışında mədəniyyət faktoru bu günləri kifayət qədər mühüm belə deyək, həlqədir ki, ailə və cəmiyyət üçün onun olması vacibdir. Təəssüf ki, mədəniyyətimiz kifayət qədər iflasa uğrayıb biraz deyək. Biz daha çox yüngül məsələlərə zövqümüzü formalaşdırırıq. Biz klassika və yaxud mədəniyyətin klassik yazıçılardır, klassik musiqiçilərdir və yaxud ciddi musiqilərdir və yaxud ümumiyyətlə etik davranış normalarıdır. Biz, məsələn, mənim özümə götürsək, bir çoxları Amerika filmlərinə baxaraq hesab edirlər ki, davranış budur. Daha çox qışqıranda, daha çox danışanda, daha çox... Amma bütün bunların bir normaları var. Harada danışmaq, harada susmaq, harada gözləmək, harada səbr etmək, harada haqqını tələb etmək. Biz bəzən hallarda görürsünüz, sosial şəbəkələrdə də güya haqqımızı tələb edirik. Amma haqqımızın harada olduğunu bilmədən o haqqı tələb edirik və yaxud öz məsuliyyətimizi dərk edirik. Bütün bunlar mədəniyyətdir, radikal hansısa axınlardır. Təsəvvür edin, bütün radikal nə varsa, bu da ailə münasibətlərinə təsir edir. Dini radikal qolunu götürək, ailə münasibətlərinə tətbiq edirlər. Bu özü kifayət qədər aqressiya, fərqli düşüncəli adamlardır və biri dini, radikal dindardır, digər isə fərqli fikir qəbul edə bilmirlər, baxmayaraq ki, bir qeydləniblər. Və yaxud elə feminizmin radikal tərəfini götürək, onun özü biraz qıcıq yaradır, ailələrdə bir qorxu və yaxud hansısa o azadlığı fərqli formada qəbul eləmək, qorxu, xof var işlərində ki, bu mənim aləmə daxil olacaq, mənim qızım, mənim həyat yoldaşım, hansısa azadlıq istəyəcək, bu azadlıq isə mənim üçün təhlükədir. Doğru, belə deyək, doğru təbliğat getmir, izah getmir. Nə ilə bağlıdır Mehriban xanım? Bax, yaxşı dünya inkişaf edir, texnologiyalar inkişaf edir, sosial şəbəkələr inkişaf edir. Yəni, insanlar mədəniyyəti daha da inkişaf etdirməkdənsə deyirsiniz ki, iflasa uğramışıq. Nədir bunun səbəbi? Televiziyalardır, yazıçıların, şairlərin düzgün istiqamətdə təbliğat aparmamasıdır. Nədir bunun səbəbi? Bilirsiniz, bəzi hallarda bəzi insanlar var ki, çiyinə götürür və başlayır o işi görmək, o gözləmir ki, ona maliyyə verəcəklər. O görür ki, cəmiyyətdə bir deqradasiya gedir, də narahatdır bu ölkənin, millətin. Necə olub bizdə insanlar, ziyalı insanlar olub ki, ölkənin çətinliyini çiyinə götürür? Məsələn, bizdə yaxşı yazıçılar varsa, onlar oxuzalları təşkil etməlidir, hansısa formada cəlb etməlidir. Teatr mədəniyyətini yüksəltmək lazımdır, teatra getməyi, opera getməyi. Bunlar bir var, bizim resurslar var, yaxşı yerlərimiz var, məkanlarımız var. Amma daha çox bazar, daha çox alış-veriş, daha çox geyim. Bu, qloballaşmanın da bir təsirləridir. Bilirsiniz, qloballaşmanın hansı təsirləri var? Səni tamamilə dəyər sisteminə məhrum edir, xırda sevinçləri yaşatmaq, xırda hisslərlə yaşamaq, bugünlə yaşamaq, bugünün zövqünü almaq. Baxın, mesajların əksəriyyəti nəyinsə satışının reklamında da belə gedir. Flanş, iç zövqünü al günə və bugünün zövqünü yaşa günə. Bilmirəm, bəlkə də doğrudur, amma ola bilsin, biz başqa fərqli tərbiyə və mədəniyyət aldığımızdan bizdə daha çox sabahı düşünmək, başqalarını düşünmək, başqalarının problemlərini çiyinə götürmək və onların həlli yolunu axtarmaq və yaxud nümunələri ortaya çıxartmaq ki, cəmiyyət görsün ki, bütün bu parakəndəliyə baxmayaraq, ailə modelini qoruyub saxlayan, ailənin münasibətlərini tənzimləyə bilən, evlatlarla münasibətini tənzimləyə baxın, 15-16 yaşında qızlar
bir də görürsünüz evdən gedir, münasibətlər tənzimlənmir. Valideyn məşğuldur, valideyn evladla vaxtı yoxdur, nəzarət mexanizmi yoxdur və yaxud dediyiniz o narkotik materialların satışı və yaxud uşaqların ora cəlb edilməsi, bunlar hamısı ailənin münasibətlərinə təsir edən amillərdir. Və sən uşağından, məsələn, qabaq uşaq bağçaları var idi, bilirdin ki, uşağa bu pandemiya dövründə kifayət qədər öz təsirini göstərdi. Sizə deyim, kifayət qədər dağıdıcı təsirini göstərdi və bugünkü hadisələr insanlarda bir günlük yaşayış, sabaha ümitsizlik və yaxud xəstələnib ölə bilərəm. Bu mesajları da belə verirlər, qorxunç mesajlar verirlər. Hansılar ki, hə, bu qədər adam öləcək. Və insanlar bilmir ki, nə vaxt öləcək. Amma Sovet İttifaqı qapalı bir çevrədə idi. Yəni, insanlar kənara çıxmırdı. Heç ailələr də bu qədər dağılmırdı. Elə məntiqlə götürəndə belə görsənir ki, bu qloballaşmanın təsirindəndir bu boşanmaların, mədəniyyətin bir az da geri getməsi. Qapalı mühit idi. Eyni formada insanlar yaşayırdı. Fərqli yaşamağa ixtiyarlar yox idi. Kifayət qədər qınaq metodları var idi. Hamı eyni formada yaşamalı idi, eyni formada düşünməli idi, eyni formada geyinməli idi. Hətta yadınıza gəlir, Sovetin istehsal etdiyi malların geyinməsi tələb olunurdu. Mən siz istəyirəm, Soveti təhifləmirəm, amma yox, indi də müxtəlif formada yəni, geyinir, müxtəlif adətləri, mədəniyyətləri qəbul edirik, ailələr dağılır. Sovetin ideoloji proqramları var idi və o ideologiyada ailənin ikinci dövlət adı kimi simvol verirdi. Sən dövlətsən, sən dövlətini qorumalısan, sən dövlətini yaşatmalısan, inkişaf elətdirməlisən, sən uşaqların sənin dövlətinin davamçısıdır. Baxın, siyasətin kökündə ideologiyada o dayanırdı. İndi ideoloji proqramlar olmalıdır ailələr üçün. Yəni, mənim, Türkiyədə də bu dəqiqə problem odur. Böyük bir zorakılıq faktoru var. Hansı ki, Türkiyə adət ənənəsində gender bərabərliyi həmiş olub. Yəni, qadına hörmət, qadının yeri, mən demirəm ki, tam bərabərliyi idi. Amma hər halda qadının nüfusu, qadının qorunması və yaxud kişinin qorunması, qadı kişini qoruyurdu, kişi qadını qoruyurdu və onlar bir-birinə qarşılıqlı belə dəstək verirdilər. Bunlar keçib gedəcək. Mən ümid edirəm ki, bilirsiniz nə ümid edirəm? Ümid edirəm ki, genetik kodumuzda ailə bizim üçün əhəmiyyətli yeri var. Və biz, siz, mən və digərləri ailədən kənarda tək yaşamağı o qədər sevmirik. Ola bilər kimlərsə düşünür ki, tək yaşamağı bu onun seçimidir. Amma ümumən biz nə qədər çabalasaq da bu koddan kənara çıxa bilmirik. Genetika özünü göstərir. Və istənilən kişi də, qadın da ailə içində özünü rahat istəyir. Yetər ki, o ailə rahat olsun, bir-birlərini anlasınlar. Bax, bizim çalışdığımız odur. Biz ailələrin yox olmasını, ümumiyyətlə, alimlər var idi ki, sübut edirdilər ki, ailə modeli ona görə qurulur ki, dövlət onu idarə etmək üçün bir ifi əlində olsun. İnsanları idarə etmək, ona görə fikirləşib qurulur da. Amma mahiyyətcə bu belə deyil, ta qədimdən türklər ailə içində özlərini daha rahat, daha güclü hesab ediblər. Və bu da mənə elə gəlir bir keçid dövrüdür və yenidən ailəyə daha şüurlu, daha möhkəm, daha etibarlı ailəyə dönüş olacaq. Mehriban xanım, neçə ildən bəri fəaliyyətəsiniz bilmirəm. O müddət 98-dən. O müddətdən bəri dəyişən nə görürsünüz? Davranış dəyişir. O vaxtlarda boşanma, sizə müraciət edən çox idi. İndi bu şiddətdən dolayı ayrılan ailələr, qadınlar sizə çox müraciət edir. 2002-ci ildən fəaliyyət göstərir sığınacaq. 2002-ci ildən bu yana çoxlu insanlar görmüş. Və 2002-ci ildə olan insanlardakı duyğusallıq, dəyər sistemi, indikilər arasında fərq var. İndi itirmək qorxusu yoxdur və yaxud bizdə evladından imtina etmək böyük bir facə olar. Amma eyni zamanda qınamaq da olmur, evladını idarə edə bilmir və yaxud ona dəstək verə bilmir. Bunun üçün də proqramlar lazımdır. Yəni, bu ayrılıbsa, buranın alimentlər ödənilir, qərərsdir, qisasdır, hansısa formada tədbiq olunur bu. Əvvəl isə fərqli dəyərlər var idi. Kişi
geçseydi belə, hansısa formada ailə münasibətləri alınmırdısa da, o qadın haqqında, onun nüfusu haqqında, öz evladları haqqında və yaxud onların dolanışığı haqqında mütləq formada düşünürdü. İnsanlar məsuliyyəti öz çiyinlərindən atmağa sevməyə başlayır. Onlar heç bir məsuliyyət və öhdəlik götürmək istəmir. Və kökün içində bir də bu var ki, insanlar məsuliyyət hissində yaşamaq istəmir. Onlar azad olmaq istəyir, məsuliyyətdən, öhdəlikdən və buna görə də uşağının harada olması, həyat yoldaşının hansı çətinlikdə o uşaqları böyütməsi və yaxud elə qadınlar da bəzi hallarda evlatlarını, bugünləri qadınların öz evlatlarını atalarına qoyub getməsi böyük bir rezonans doğurur. Çünki adətən biz öyrənmişik ki, ana evladını götürməli. Halbuki bəzi türk xalqlarında məhz evlad atada qalır ki, qadın birdən dolandıra bilməz, çətinlik çəkər. Amma biz buna faciə kimi baxırıq. Biz onu, o qadını aşağılamağa başlayırıq. Biz o qadının haqqında olmasın sözlərini deyirik. Və ümumən cəmiyyətdə qadın haqqında xoşa gəlməz fikirlər səslənməsi, özü tarazlığın pozulması. Başa düşürsünüz. Biz əgər cəmiyyəti güclü eləmək istəyiriksə, həm kişinin gücünü, həm qadının gücünü vurğulamalıyıq. Amma əksər mütəxəssislər görürsünüz ki, tərəf tutur. Ya biri qadını aşağılayır və yaxud digəri kişini aşağılayır. Bu olmamalıdır. Bu, ümumən bizim cəmiyyətdə nə qədər zərər vurduğumuz. Bütün fərdlər yaxşıdır, bütün fərdlər. Əslində götürəndə azərbaycanlıların hər biri də oradan yaxşıdır. Sadəcə olaraq biz onları gücləndirmək haqqında düşünməliyik. Biz onların bütövləşməsi, tamlaşması və hansısa çətinliklərinin bilgiyə aradan qaldırmasına kömək eləməliyik. Kişilər pis deyəcək, müharibə mi eləyirik? Və yaxud kişiləri mi qıracaq, nə olacaq? Və yaxud qadınları mı aşağılayacaq, qıracaq, nə olacaq? Cəmiyyətdə nə baş verəcək? Ona görə biz bu problemləri bilgə eləməliyik. Bilgə oturmalıyıq, danışmalıyıq. Valla, sizi sıxan nədir? Nə problemdir ki, bu ailə münasibətlərində? Bu, mediasiya haqqında qanun qəbul olunur. Tərəflər arasında müzakirələr gedir. Bəzi hallarda barışıq olur. Bu, deməkdir ki, mütləq barışıq olmalıdır. Amma insanlar bir sülh içində ayrılmağı, birləşməyi və yaxud uşaqların qayğısına qalmağı öyrənməlidir. Bu da mədəniyyətdir. Bu, mədəniyyətin fərqli formasıdır. İşləyəsən bir-birini, dinləyəsən bir-birini, bir-birinə hörmət qoyasan sözünə. Bax, bu, hörmət hissini mən təkrar-təkrar deyirəm. Bu, ən vacib bir məsələdir ki, insanlar arasında qarşılıqlı hörmət olmayanda qəzəb, kin, aqressiya, nifrət bu cəmiyyəti dağıdır. Və biz buna yol verməməliyik. Mehriban xanım, son vaxtlar cəmiyyətdə qadın qətillərinin sayı da artıbdır. Xatırlayırsınızsa, ayın əvvəllərində Sevinç Məhərəmovanın əl tərəfindən öldürülməsi İsmailiyyətdə bir ciddi etiraz doğurdu. Onun kimi də bir çox qadınlar əlləri tərəfindən qətl olunur. Qadın qətillərinin baş verməsinin səbəbləri nədir və cəmiyyət, müvafiq qurumlar öz üzərinə düşəni bu sahədə yerinə yetirirlərmi? Burada bilirsiniz, yenə deyirəm, əgər biz nə qədər ittiham eləsək bir-birimiz, o qədər məsələni həll edilməyəcək. Mən razıyam ki, istiqamətləndirmə mexanizmi yoxdur. Mən razıyam ki, hələ tam qurumlar arası xidmət paketini belə deyək, təklifləri barədə reklamlar yoxdur və yaxud deyək ki, hansısa məsələlərdə yenə polis olsun, digər dövlət qurumu olsun, sosial iş olsun, biz insanların daxilində bir stereotiplər və komplekslər var. Qadın evdə oturmalıdır, qadın ölməlidir və yaxud evdən çıxmamalıdır. Bu şuur hələ ki bizdə dəyişmir, müasir dövrdə yaşasaq da. Və özəlliklə mənimdir, mənə məxsusdur, əmlakimdir və mən dediyim kimi yaşamasam, mən dediyim kimi də. Burada qadının da davranış məsələlərinə diqqət yatırmayın və qadın və yaxud kişi bilməyincə ki, o cəmiyyətdə öz davranışı ilə başqalarına zərər getirir. Bu şuuru biz formalaşdırmayana qədər və belə bir konfliktlər və belə bir düşüncələr olacaq. Kişinin boşanmış həyat yoldaşı və yaxud boşanmamış həyat yoldaşını zorla özünə tabi etdirməsi çox belə, o kişinin özünə qarşı da hörmətsizliyidir. Yəni, sən zorla mənə tabi olmalısın. Bu, özünə hörmətçisi yoxdur. Əgər özünə hörmətçisi olsaydı, o məcbur etməz ki, sən mütləq mənlə yaşamalsan və yaxud mənlə olmasın. Və digər tərəfdən, yenə deyirəm, eşitmək məsələsi var, dinləmək məsələsi var. Orada müraciətlərdə bir çox hallarda olur ki, müraciətlər olur. Münasibətlərə müdaxil olanda tərəflər bir də görsünüz, hansısa manipulyasiyalara uyurlar, barışırlar. Və burada polis
Adım atır və mən bir hikayə danışdılar. Bu sahədə çalışan mütəxəssislərdir. Axıracan getdik məhkəmədə. Mənim də başıma gəlir. Məhkəməyə qədər mən getməyəcəm, barışmayacağım, falan eləməyəcəm. Bu mənim qəti qərarımdır. Siz inansınız, bəzi hallarda təkrar-təkrar soruşur. Qəti qərarımın boşanma. Baxa, məhkəməyə qədər biz iş gedirik. Sonra orada barışmayacaq, yox, qətiyyən olmayacaq, mənim qərarım qətiyyən. Məhkəmədə gedir, hansısa formada ya manipulyasiya olunur və yaxud hansısa duyğular oyanır və yaxud hansısa mesajlar alınır və uşaqlarla hədə qorxu gəlinir və yaxud aliment verməyəcəm hədə qorxusu gəlinir və yaxud bunun da sabahı üçün bir yoxdur, resurslar yoxdur. Onlar resurslar da ona dəstək vermir. Qohumlardır, yaxınlardır, ona dəstək vermək istəmir. Əlaçsız qalaraq geri dönüş ola bilir. Həmin hekayətdə o adam dedi ki, məhkəmədə biz ona dedi ki, qətiyyən axıracana getmişdik və prokurorluq da məsələyə qarışmışdı. Getdi deyir, sərbəşdə işitdik, öldürüm. Yəni, vəziyyət belədir. Burada şəxsin özünün dayanıqlığı, prinsiplərinin olması və qərarının qəti olması, hansısa manipulyasiyalara uymaması, eyni zamanda reabilitasiya və inteqrasiya proqramlarının güclü olması. Bax, mən sənə reabilitasiya edirəm, güclülük göstərəm. Amma sabah sən gedib ucuz əmək işçi kimi işləyəcəksən, sən kirə pulunu ödəyə bilməyəcəksən, əmlakın yoxdur. Bütün bunlar qadın bu çətinliklərə hər saat dözüş gətirir. Mehriban xanım, bizim bu günkü görüşümüz Məhərrəm ayına təsadüf edir. Bilirik ki, bu pandemi ilə əlaqədar bir müddət toylar olmurdu. Yenidən toylara icazə verildi. Ancaq bu ayda toyların olması bir çox insanlar tərəfindən, xüsusən dindarlar tərəfindən bir mənalı qarşılanmır. Yəqin ki, siz də eşitdiniz, Hacı Surxay İçəri Şəhər Cümə Məhcidinin axundu dedi ki, bu ayda evlənənlərin xoşbəxtliyi 99% sual altındadır. Bu da boşanmaların Hacı Surxayın təbirincə desək bir səbəblərindən biridirmi? Mən bilmirəm, amma mən sizə bir şey deyim. Mən Allaha çox inandım və sizə deyim ki, hər axşam özümün ona hesabatımı verir. Amma mən bu ayinlərin çoxunu icra etmirəm. Amma dəyərlər var da. Məsələn, mən uşaqlıqdan bilirəm ki, bizim valideynlərimiz heç vaxt həmin dövr ərzində evlənməyə icazə verməz. Yəni, qətiyyətlə, toy mərasimlərinin olması bir bu əsrlər boyu gələn bir məsələ idi ki, həmin ərəfədə toy eləm. Hansı inanclar var idi, hansı düşüncələr, müşahidə, bu müşahidələrdən də ola bilərdi. Ola bilsin ki, uzun müddətli illərin müşahidəsi stereotiplərdir ki, formalaşır ki, həmin aylarda toy olarsa bədbəxtçilik və yaxud may ayında deyilir, toy olanda bədbəxtçilik olur, çoxları may ayında qəbul olur. Bu inanclardır. İndi kimlərsə bu inancları dağıdır və toyları edir. Sadəcə olaraq Hacı Surxayın fikrində uşaqları şikəst olacaq kimi ifadəsi çox mənə elə gəlir, rezonans verdi. İstənilən ailə istəməz ki, onun ailəsində evladı hansısa fiziki qüsurlu və yaxud çatışmamazlıqla olsun. Mənə elə gəlir ki, daha çox reaksiyonla bağlı idi, nəinki bədbəxtçiliklə. Və bu inanclarda yaşayanlar var. Bu inanclarla belə sırf dindar olmasa da o inancları qoruyan var. Biz bu inancın bəlkə də onun mistikası var, bəlkə də mistikası var həmin dövrü. Bilmirəm, şəxsən mənim aləmdə, atam anam bu dövrü, həmin dövrü. Biz aşura günü sabun əritməzdik, əl üz yumazdıq, üzümüzə boya vurmazdıq, rəng vurmazdıq. Yəni belə hallar var idi, inanclar var idi. İndi bəlkə həmin o günlərin özünün mistikası var deyə bilmərəm. Amma ki, insanlar özü seçim edir. Amma kimisə linç etmək, sövmək, təqqir etmək, fikirdə səsləndirir, xoşuna gələb qəbul edə bilərsən. Amma bu deməkdir ki, sən bundan yaşamalı deyilsən. Siz oğlanınıza bu ayda toy edərsiniz. Məsələ, deyirsiniz ki, bizim ailəmizdə heç vaxtı bu ayda toy etmək olmazdır. Mən daha evlənəsi qızım, oğlum yoxdur, ona görə o problem. Nəvəmiz olsun. Bilmirəm, deyə bilmərəm, sizə səmimi deyim ki, ola bilsin gözləyərəm. Çünki mənim aləmdə gözləyiblər, ola bilsin gözləyərəm. O demək deyil ki, mən aşırı buna tabi oluram.
və yaxud rəqs eləmərəm həmin dövrdə və yaxud nəsə insanlar vaqqa üçün heç nə eləmir. Yox, mən onları gözləm. Amma ən azı o 3 gün məsələsinə diqqət edirlər. Düzdür, mənim həyatımda bu dəqiqə imkanım yoxdur ki, həyatımız elə vəziyyətdədir ki, biz həmin günlərin varlığını da unuturuq. Çünki o qədər gərgin yaşayırıq və bilmirik aşura günü. Bəlkə zamanla bu keçəcək. Amma inanclara hörmət etmək lazımdır. Kim hansı inancla yaşır, mənə görə kimsə zərər vermişsə, o öz inancı ilə xoşbaxt isə, biz onu buraxmalıyıq, o inancla xoşbaxt olsun. Amma cəmiyyətə zərər verməsin, insanlara zərər verməsin, insanların həyatına müdaxilə eləməsin, insanları məhvə doğru sürükləyən fikirlər səsləndirməsin, qəzəbləndirən fikirlər səsləndirməsin. Amma özü ilə bağlı bu ona xoşbaxtlıq gətirirsə, o yaşamalı da xoşdur. Biz onu onun əlindən ala bilmərik. Çox sağ olun, Mehriban xanım. Təşəkkür edirəm.